Studio Zaman Aşık. Hər zaman aşık, başda görək. Canımıza düşməsin talaş, çinləşək yavaş yavaş. Başda görək, başda qaqaş, bunun bomba reklam. Uzun səsin cəbildir bu, gözəldir madmazeldir bu. Baxşı çoxlu paneldir bu, 100% proqramı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Bu qızdan danışır şəhər, canlı açır səhər səhər. Gəlir canlıya min nəfər, hələ bunun axşamı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Bu qızı kim öyrədir yenə, yaman özün istədir yenə. Dartır özün gedir yenə, nə bidi var, nə əndamı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Bunun bomba reklamı var, TikTok'un Instagramı var. Axşam oldu evi, bu avtobuslar yenə şəhər dağılır. Görürsən ya baba, cana gəlmişim. Yürəkən kəmlər, adamsınız adamlar atınır. Gözlənilmə zan eyləyir, hər kəsi heyran eyləyir. Şəhərə çıxır qan eyləyir, içkili sarıxoş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Can maşını hədər eləyir, bilmirəm nətər eləyir. Təkər eləyir, təkərləri boş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Xumarlanıb gözün qaşın, zor vəziyyətdədir maşın. Bıraq əcnəbinin başını, milli mahnı qoş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Can mənim avtoş qaqaşım, həyat sürür xoş qaqaşım. Beyləqan qağlarına salamlar. Cibində vardı pul para, məndə salmışsan azara. Gedirsənsə diskovara, imkan olsa məndə apar. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Fikirləşmək neyniyək, bir işi ziviyə zəng eləyək. Qaqaş sabra zim eləyək, dinəm burda çətin nə var. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Kayfa düşmüş ünətəri, hər kəsi görürük ötəri. Bizim Beyləqan şəhəri, gözəl məkan, gözəl diyar. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Sən də bekar, mən də bekar, kayfa düşmüş ünəyi var. Saat 12 dəqiqə, nə fikirləşsən? Heç, 5 danışam.